Prezident İlham Əliyevin Ağdama səfər etməsi Ağdam sakinlərinin sevincinə sevinç qatıb. Azərbaycan Prezidentinin işğaldan azad olunmuş ərazilərə səfər etməsi. Burada verdiyi mesajlar həmin ərazilərdə quruculuq və abadlıq işlərinin tez bir zamanda başlayacağına insanların inamını daha da artırır. Bizim Prezidentimiz xalqımızın içində olur, xalqla yaşayır, bütün cəmatın hamısının dərdinə sənhal olur. Bugünkü günü də hamı yaşayırıq. Hamımız, çox sonra Prezidentə hamımız minnətdarıq, Azərbaycan xalqı minnətdarıq. Aile başkomandamız öz dillerinde oğullara da kazatır ki sen yalan danışırsan. Öz dillerinde ona da kazıyor. Ama görüm onların biri bu dillerde danışabilir. Prezidentimiz de çok yaxşıdır. Onun qadasını alım, onun başına dönüm. Yaxşıdır, şükür Allah'a ki bizim böyle bir prezidentimiz var. Bütün Ağdamlılar adından ona teşekkür ediyor. O bütün müsahibelerinde hamısında bizi o kadar ruhlandırdı ki biz bu 44 günlük müharibədə de özümüzü çok yaxşı hissedirdik. Çok sağ olsun ona. Ağdam aldığı için, bütün rayonlarımızın işgaldan azad olunduğu için ona teşekkür ederim. İşgaldan azad olunmuş yerden hamısını bakır, gezir. O bütün ülkeye öz müdürlüğünü gösterir. Biz hamımız onu destekleyirik, onun arkasında dayanırız. İnşallah tezlikle de yaxşı şehirler salınacak. Zəfər xəbərlərini böyük sevinç və həyəcanla qarşılayan Ağdam sakinlərinin indi bir arzusu var. Uşaqlıq illərinin keçdiyi, hər yanı xoş xatirələrlə dolu olan doğma yurt yuvalarına qayıdıb vətən torpağını öpmək. Həmişə Ağdamın həsrətində olmuşam və ömür boyu da özüm bloggerəm. Ağdamla bağlı bir çox sujetlər, video reportajlar mən özüm də yayımlamışam. Həmişə arzusunda olmuşam. Bütün reportajlarımda da bildirmişəm ki, inşallah gün o gün olar ki, Ağdam rayonuna öz doğulduğum Seyidli kəndinə qaydaram və indiki halda yaşadığımız bu reallıqda bunun şahidi oluruq. Cənab Prezidentimizin sayəsində, Ali Başkomandamızın sayəsində, Azərbaycanın rəşadətli, müzəffər ordusu sayəsində biz Ağdamımızı geri ala bildik. Uşaqlığım orada keçib, bütün nə görmüşəm hamısı yadımdadır. Bu dəqiqə istəyirəm ki, gedəm. Gedəm öz kəndimə, hər şey yadımdadır. Təəssüf ki, Ağdam indi demək olar ki, dağıdılıbdır və orada indi siz olsanız, öz evinizi tapa bilərsinizmi? 100%. 100% kəndə girsəm, gedib taparam evi. Prezidentimiz xalqın içindədir, xalqla birlikdədir, xalqımız da prezidentimizlə birlikdədir. Həmişə arxasındayıq, həmişə prezidentimizlə birik. Azərbaycan prezidentinə, Alıq başkomandana minnətdarlığımızı bildiririk Ağdamlılar adından və ailəmiz adından. O torpaqlarımızda yenidən bizi görüşdürdüyünə görə, qoşduğuna görə. Artıq Ağdam rayonunun qalan 73%-i də Azərbaycan ordusunun nəzarətindədir. İndi 204 min Ağdam sakini sevinc içindədir. Hər biri bu tarixi ana şahid olduğu üçün fəxr hissi keçirir. Çünki Ağdamı işğaldan azad etməklə Azərbaycan yeni zəfər tarixi yazdı və bu tarixdə Ali Başkomandan və Azərbaycan ordusunun imzası var. Babək Zeynal, Seymur Quliyev, CBC.